Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Bugün biz sizinlə kimyəvi elementlərin ən vacib sirrini öyrənəcəyik. Molekul dedikdə, iki və daha çox atomdan ibarət hissəcik nəzərdə tutulur. Bəs onda niyə bəzi atomlar sərbəst halda, bəzi atomlar isə mürəkkəb quruluşlu birləşmələrdə olur? Bu atomlar öz aralarında necə birləşir? Bu sualları cavablandırmaq məqsədi ilə kimyəvi rabitənin ən mühüm növü olan ion rabitəsi mövzusu ilə tanış olub, onun mahiyyətini izah edək. İon rabitəsi necə yaranır? Elektromənfiliyi ilə kəskin fərqlənən elementlərin atomları qarşılıqlı təsirdə olduğu zaman ion rabitəsi yaranır. Bu zaman elektronların elektromənfiliyi az olan element atomundan, elektromənfiliyi çox olan element atomuna doğru demək olar ki, tam yer dəyişməsi prosesi baş verir. Valent elektronlarını verən atomlar müsbət yüklü, həmin elektronları qəbul edən atomlar isə mənfi yüklü ionlara çevrilir. İonlar yüklü hissəciklərdir. Atomların elektron verməsi və ya özünə elektron birləşdirməsi nəticəsində ionlar əmələ gəlir. Müsbət yüklü ionlara kationlar, mənfi yüklü ionlara isə anionlar deyilir. Kationları əsasən metallar və ammonium ionu əmələ gətirir. Müsbət yüklü hidrogen kationundan başqa qeyri-metallar tək halda kation əmələ gətirmir. Atomların ionlara çevrilmə prosesini sxematik olaraq belə göstərmək olar. Deməli, natrium xloridin molekulu müsbət yüklü natrium və mənfi yüklü xlorid ionlarından təşkil olunmuşdur. Bu ionlar arasında qarşılıqlı cəzb etmə qüvvələri mövcuddur. Elektrostatik cazibə qüvvəsinin təsiri nəticəsində ionlar arasında yaranan kimyəvi rabitəyə ion rabitəsi deyilir. Ən çox ion rabitəsi duzlarda, o cümlədən qələvi və qələvi torpaq metalları və halogenlər arasında yaranır. İon rabitəsi həmçinin oksigenli turşuların duzlarında və qələvlərdə, məsələn, natrium hidroksid, kalium hidroksid, kalsium hidroksid, barium hidroksiddə yaranır. Qələvi metalların eyni halogenlə əmələ gətirdiyi duzlarda metalın sıra nömrəsi artdıqca ion rabitəsi güclənir. Bu da metalın aktivliyi ilə izah olunur. Məsələn, litium fluorid, natrium fluorid, kalium fluorid, rubidium fluorid, sezium fluorid sırasını buna misal göstərmək olar. Eyni metalın müxtəlif halogenitlərində halogenin sıra nömrəsi artdıqca, əksinə ion rabitəsi zəifləyir. Buna misal olaraq, natrium fluorid, natrium xlorid, natrium bromid, natrium yodid sırasını göstərmək olar. Bu da halogenin oksiləşdiricilik qabiliyyətinin, yəni qeyri-metallıq xassəsinin azalması ilə izah olunur. Ammonium duzlarında da ammonium ionu ilə turşu qalığı arasında ion rabitəsi olur. Tərkibində oksigen və ammonium ionu olan duzlarda, eləcə də əsaslarda həm ion, həm də polyar kovalent rabitələr olur. İon rabitəli birləşmələrdə ion rabitələrin sayı kationun sayı ilə valentliyi hasilinə bərabər olur. İki qat duzlarda polyar kovalent rabitənin sayı turşu əmələ gətirən elementin valentliyi ilə turşu qalığının sayına olan hasilinə bərabər olur. Turş duzlarda polyar kovalent rabitələrinin sayı turşu əmələ gətirən elementlərin turşunun əsaslığına aid olub, metalla əvəz olunmayan hidrogenin sayı cəminin turşu qalığının indeksinə vurma hasilinə bərabər olur. Əsasi duzlarda isə hidroksil qrupunun sayı ilə turşu qalığındakı turşu əmələ gətirən elementin valentliyi ilə indeksi hasilinin cəminə bərabər olur. Duzlarda və qələvlərdə isə polyar kovalent rabitələrin sayı onların qrafik formulları ilə daha dəqiq müəyyən edilir.
Oksigenli qeyri-üzvü turşuların molekulunda polyar kovalent rabitələrin sayı isə turşu əmələ gətirən elementin valentliyi ilə turşunun əsaslığına aid olan hidrogen atomlarının sayı cəminə bərabərdir. İon rabitəli birləşmələrdə kristallar molekullardan deyil, çoxlu sayda əks yüklü ionlardan ibarətdir. Buna görə də ion birləşmələri üçün molekul formulları şərtidir. Yalnız yüksək temperaturda ion rabitəli maddə qaz halına keçdikdə molekul şəklində, məsələn, kalium xlorid, natrium xlorid şəklində olur. Birləşmədə elementlərin elektromənfilikləri fərqi 1,7-dən böyükdürsə, bu birləşmə ion rabitəli, 1,7-dən kiçikdirsə, bu birləşmə polyar kovalent rabitəli birləşmə adlanır. Qeyri-polyar kovalent rabitəli maddələr bunlardır. Polyar kovalent rabitəli maddələr isə bunlardır. İon rabitəli maddələr. İon rabitəli birləşmələr kovalent rabitəli birləşmələrdən bir sıra xassələrinə görə fərqlənir. İon rabitəli birləşmələr polyar həllicilərdə yaxşı həll olur, ionlara ayrılır, asanlıqla kimyəvi reaksiyalara daxil olur. Yüksək ərimə və qaynama temperaturuna malik ion kristalları əmələ gətirir. İon birləşmələrinin ərintiləri və məhlulları elektrik cərəyanını keçirmə qabiliyyətinə malikdir. Bununla da biz sizinlə ion rabitəsi mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.